Ölkə və dünya gündəmində baş verən ən mühüm hadisələrin geniş təqdimatı ilə Ayırbaq Xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlim Ünəyəli Əkbərli də axşamınız xeyir olsun anonslar var. Bugündən COVID pasportu olmayanlara avtovağzallarda bilet satılmayacaq. Yoxlanış ilkin olaraq girişdə həyata keçirilir. Bilet verməzlər sizə. Niyə? Səbəb nə idi? Baxın, pasportu nəyəcə qalın. Bilirdiniz ümumiyyətlə, COVID pasportu olmadan bilet verilməyəcəksiniz? Yox, bilmirəm, yox, yox. Bilməyənlər də var idi, vəziyyətdən yararlananlar da. Hamı da orada reklam edir ki, pasportsuz biz aparırıq. COVID pasportu oldu, olmadı, apara bilərsiniz. Hə, onlar düşünməsinlər ki, onların bu addımı. Adiyyatı qurumun qaydaları pozanlarla bağlı planı var. Polis şöbəsində törədilən qətlin təfərrüatları bəlli oldu. İki az yaşlı övladının gözü qarşısında həyat yoldaşını güllələyən polis daxili işlər orqanlarından xaric edildi. 425 yer və məqbul nəticəsi olan 543 namizəd. 64 balla, hansı ki, keçid 51 balda. Çöldə qalmaq çox pis vəziyyətdir. İş yerlərinin sayı tələbələrin sayına uyğun olaraq artırılsın. Mümkünsə bu işə bir çarə qılsınlar. Çarə axtarışında olanlara verilən təzadlı cavablar. ATU-nun mətbuat katibinin yanına koordinasiya eləyən olardı. Problemin həlli kimi görülmür. Müsabiqədən kənar qalan rezidentlərin diqqəti bizdə olsun. Bəli, bir daha axşamınız xeyir olsun. İndi təfərrüatı ilə olacaq. Azərbaycan Nəşriyyatına yeni baş direktor təyin edilib. Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən bu vəzifə Leyla Güləliyevaya həvalə olunub. Leyla Güləliyeva keçmiş Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Azərmarka Məhdud Məsuliyyətli Cəmiyyətin direktoru vəzifəsində çalışıb. Xatırladaq ki, Azərbaycan Nəşriyyatının baş direktoru Ağabəy Əsgərov ötən gün vəzifəsindən azad edilib. Müharibənin baş verdiyi ərazilərdən daha bir hərbçinin meyidi tapılıb və hazırda identifikasiya işləri aparılır, DNT analizləri götürülür. Bu barədə Baş Prokuror Kamran Əliyev məlumat verib. Bununla da itkin düşən hərbçilərin sayı 6-ya eynib. Baş Prokuror vətən müharibəsi ilə bağlı 24 erməninin beynəlxalq axtarışa verildiyini, ümumilikdə törədilən cinayət hadisələri ilə bağlı 76 cinayət işinin başlanıldığını vurgulayıb. Kamran Əliyev onu da əlavə edib ki, bu cinayət cinayətlərdən 39-u mülki əhaliyə qarşı törədilib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Azərbaycana səfəri ilə bağlı ötən gün açıqlama verilmişdi. Bugünsə dövlət başçısı özü faktı təsdiqləyib. Böyük Millət Məclisinin növbəti qanunvericilik ilinin açılışında çıxış edən Erdoğan Azərbaycana gələn həftə gələcəyini açıqlayıb və bunun təkcə Azərbaycan üçün deyil, Türkiyə üçün də mühüm hadisə olacağını qeyd edib. Yaxınlaşıq 30 yıldır işgal altında olan Azərbaycan toprakları ve Karabağ yeniden özgürlüğüne kavuştu. Biz de bizzat Bakü ve Şuşa'yı ziyaret ederek Azerbaycanlı kardeşlerimizin sevinçlerine ortak olduk. İnşallah önümüzdeki haftalarda Azerbaycanlı kardeşlerimizle yine bir araya geleceğiz. Karabağ Savaşı sırasında ve sonrasında yaşanan gelişmeler Azerbaycanlı kardeşlerimiz kadar bizim için de adeta bir turnusol kağıdı işlevi görmüştür. İşgal altındaki topraklarını kurtarma mücadelesi veren bir ülkeye ve onu destekleyen Türkiye'ye yönelik buram buram kin ve nefret kokan tutumları asla unutmayacağız. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla Ermənistanlı həmkar Ararat Mirzoyan arasında telefon danışığı olub. Tərəflər regional sabitlik və təhlükəsizlik problemləri, o cümlədən 9 noyabr və 11 yanvar üç tərəfli razılaşmaları barədə fikir mübadiləsi aparıblar. Eyni zamanda minalı ərazilərin xəritələrinin verilməsi, mədəni irs obyektlərinin qorunub saxlanılması kimi məsələlər müzakirə ediblər.
Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisinin müavini Stepan Qadsiyan saxlanılıb. Onun evində axtarış da aparılıb. Məlumatlara görə Qadsiyan keyfiyyətsiz döyüş sursatlarını silahlanmaya qəbul edilməsi nəticədə dövlətə külli miqdarda təqribən 4,5 milyon dollar ziyan dəyməsi ilə bağlı başlanan cinayət işi üzrə bir neçə gün əvvəl dindirilib. Ermənistan Milli Təhlükəsizlik Xidməti ötən gün həmin iş üzrə keçmiş müdafiə naziri David Tonoyanın və patron Davo ləqəbi ilə tanınan silah taciri David Qadsiyanın həbs olunması barədə də məlumat yayıb. Rusiya və Birləşmiş Ştatlar arasında strateji təhlükəsi üzrə işçi qrupu yaradılacaq. Bu barədə razılıq tərəflərin Cenevre görüşündə əldə olunub. Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov bildirib ki, birinci işçi qrupu gələcəkdə silahlanmaya nəzarətin prinsipləri, ikincisi isə strateji əhəmiyyət daşıyan imkanlar və addımları koordinasiya edəcək. Rusiyalı nazir müavini tərəflər arasında fikir ayrılıqlarına da işarə edib. Axı bu məsələdəki mövqeyimizi nəzərə almadan Avropa və Asiyada raketlər yerləşdirir. Ümid varam ki, gələcəkdə bu sahədə razılığa gəlmək olacaq. İyul ayında baş tutan strateji diyaloğun ilk perspektivli və əsasən müsbət mərhələsini davam etdirmək məqsədi ilə görüşdük. Nəticədə bütün məsələləri əhatə edəcək işçi qrupu yaratmağa razılaşdıq. Gələcəkdə bu məsələnin işimizin bütün aspektlərini əhatə edəcəyinə əminəm. Növbəti görüşlərimizdə isə fikir və sənədlərin mübadiləsi aparılacaq. Hesab edirəm ki, iti addımlarla doğru yolda irəliləyirik. Rumıniyanın Konstanta şəhərində xəstəxanada yanğın olub. Nəticədə 9 nəfər həyatını itirib. Alovun tibb ocağının reanimasiya şöbəsindən yayıldığı deyilir. Hadisə baş verən zaman binada onu reanimasiyada olmaqla 113 pasiyent olub. 50 pasiyent digər xəstəxanalara yerləşdirilib. Məlumatlara görə bu Rumıniyada bu il baş verən 3-cü belə hadisədir. Bugündən COVID pasportu olmayanlara avtovağzallarda bilet satılmayacaq. Yoxlanış ilkin olaraq girişdə həyata keçirilir. Bilet verməcək sizə? Yox. Niyə səbəb nə idi? Baxın, pasportunu özə qalın. Bilirdiniz ümumiyyətlə, COVID pasportu olmadan bilet verilməyəcək sizə? Yox, bilmirəm, yox. Bilməyənlər də var idi, vəziyyətdən yararlananlar da. Hamı da orada reklam edir ki, pasportsuz biz aparırıq. COVID pasportu oldu, olmadı, apara bilərsiniz. Hə. Onlar düşünməsinlər ki, onların bu addımı... Adiyyatı qurumun qaydaları pozanlarla bağlı planı var. Günün koronavirus statistikasını təqdim edəcəyi son sutkada infeksiya 689 yeni yoluxma faktı qeyd alınıb, 1816 nəfər sağalıb və COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan 18 nəfər dünyasına dəyişib. Son sutkada virus əleyhinə 68732 vaksin vurulub, ölkədə vurulan peyvəndlərin ümumi sayı 8623360 nəfər təşkil edir. Zaqatalada koronavirus xəstəsi toyda aşkarlanıb. Rayonun yuxarı Tala kənd sakini Elgüz Abdurrızayevin COVID-19 testisinin nəticəsi pozitiv olduğu üçün ev şəraitində müalicə almalı olsa da o, yaşadığı ünvanı tərk edib və restoranların birində keçirilən toy məclisində masabəyi qismində iştirak edib. Elgünün mərasimdə iştirakının qarşısı alınıb və barəsində Zaqatala rayon polis şöbəsində araşdırma aparılır. Bugündən karantin rejimi ilə bağlı qüvvədə olan bəzi məhdudiyyətlər aradan götürüldü. Bəli, sabahdan 6 bazar, metro və avtobuslar fəaliyyət göstərəcək. Yumşaldımalar təbii ki, bununla bitmir. Bugündən həmçinin teatrlar və kinoteatrlar, eləcə də uşaq əyləncə mərkəzləri yenidən fəaliyyətə başladı. Amma karantin qaydalarına əməl edilməlidir. Maska taxmaq və ara məsafəsi gözləmək əsas tələblərdən biri olaraq qalır. Nəhayət 18 aylıq fasilədən sonra kinoteatrlar bugündən etibarən qapılarını tamaşaçıların üzünə açacaq. Belə ki, COVID-19 pandemiyası bitmədiyindən bir sıra qaydalara əməl etmək tövsiyə olunur. Bunlardan birincisi maska ilə bağlıdır. Foyedə və dəhlizdə maskaların taxılması zəruridir. Kino zallarında da maska taxmaq tələblər arasındadır. Digər bir məsələ isə tamaşaçıların zalda necə əyləşəcəyi ilə bağlıdır. Belə ki, onlar arada bir yer buraxılmaq şərti ilə zalda əyləşdiriləcəklər.
Hal-hazırda bir yerdə gələn insanlar bir yerdə yerləşdirilir və onlardan sonra bir məsafə qoyularaq növbəti itamarçılar üçün bilet satılır. Amma biz daha dəqiq göstərişləri hələ də gözləyirik. Ola bilsin ki, bu qaydalarda bəzi dəyişikliklər olsun. Bir ailədən olan şəxslərin ayrı oturulmasına hələ ki, bizə bir göstəriş gəlməyib ki, onlar ayrı oturulmalıdır. Ona görə biz hələ ki, onları bir yerdə yerləşdirəcəyik, amma yenə də daha dəqiq göstərişləri gözləyirik. Mövcud qaydalara görə kinoteatrlar ümumi tutumun yarısından çox olmamaq şərti ilə fəaliyyət göstərə biləcək. Müştərilərdən COVID-19 pasportu tələb olunacaq. Peyvənd oluna bilməyən şəxslər əks göstəriş sertifikatı və immun sertifikatı ilə də xidmətdən yararlana biləcəklər. Bugün fəaliyyəti bərpa olunan sahələr arasında uşaq əyləncə mərkəzləri də var. Uşaqlarını əyləncə mərkəzinə gətirən valideynlər tibbi maskalardan istifadə etməlidir. Hə. İndi nə oynayırsan? Maşın. Maşın gəldi? Hə. Yaxşıdır? Hə, yaxşıdır. Çətin oldu, uşaqlar evdə darıxdılar, narahat oldular. İndi Allaha şükür. Gətirdik, əylənirlər. Artıq gördüyünüz kimi müştərilərimiz, balaca ziyarətçilərimiz də alış-veriş mərkəzinə gəlirlər. Əlbəttə ki, bugün ilk gündür. Düşünürük ki, həftə sonları daha çox ziyarətçi olacaq və buna görə də tədbirlər görülür. Biz hazırlıqlarımızı görmüşük, dezinfeksiya işləri həyata keçirilib. Alış-veriş mərkəzlərinin qapısı da peyvənd olunanların üzünə açıqdır. Qeyd eləyək ki, fəaliyyəti bərpa olunan iş və xidmət sahələrində işçi heyətinin 80%-nin COVID-19 pasportu və ona alternativ sənədinin olması mütləqdir. Deməli, COVID pasportsız hərəkət mümkün olmayacaq. Düzdür, bəzi məhdudiyyətlər ləğv edildi, amma yeni qaydalar da var. Məsələn, avtovağzalarda COVID pasportu olmayan vətəndaşlara bilet satılmayacaq. Hətta pasportu olmayan sürücülərin avtomobilləri də xəttə buraxılmayacaq. Bununla bağlı bir neçə gün öncə xəbərdarlıq edilmişdi. Bugün nələr yaşanıb, əməkdaşlarımızın müşahidəsi var, izləyək. Quba şəhərində. Bayaq. COVID pasportunuzu təqdim edə bilərsiniz? Buyurun. Yəni, bilirdiniz ümumiyyətlə, COVID pasport olmadan bilet verilməyəcəksiniz? Yox, bilmirəm, yox, yox. Burun çıxırda qalmaq. Bilet vermədilər sizə? Yox. Niyə səbəb nə idi? Baxsın, pasportun evcə qalır. Hey, ben burada nə girib içəri? Başlar, burada boğazın Bəzi vətəndaşların COVID pasportu yanında olmadığından yoxlanış ilkin olaraq girişdə həyata keçirilir. Vətəndaşın şəxsiyyət vəsiqəsi sistemdə yoxlanılır. Əgər COVID pasportu varsa, həmin şəxs heç bir problem olmadan içəri daxil olur. Daha sonra isə kasaya yaxınlaşır və vətəndaşa biletin satılmasında hər hansı problem yaranmır. Sürücülərlə bağlı belə bir məsələ, yəni artıq yoxdur və sürücülərin hamısının demək olar artıq COVID pasportu, yəni və yaxud da COVID olmasa belə immunitet sertifikatını təqdim edən sənədlərini artıq təqdim ediblər. Sadəcə sərnişinlərin bəzi qismində, bir qismində bugündən etibarən COVID-19 pasportunun zərurəti haqqında tam məlumat verilib və onlar Bakı Beynəlxalq Avtovağzalının daxilində yerləşən vaksinasiya mərkəzinə müraciət edərək birinci dozanı vurdurublar. Qoyulan qaydalara avtovağzalın daxilində əməl olun. Olsa da bunu yol kənarında qeyri-qanuni sərnişin daşımı ilə məşğul olanlara şamil etmək olmur. Bu da ilk növbədə bütün prosedura əməl edərək biletlə sərnişin daşıyanların işini çətinləşdirir. Cəmaat gəlib getmir də, fikirləşir ki, pasport qırdırmayıblar, ona görə də vağzala gəliş gediş yox. Hamı da orada reklam edir ki, pasportsuz biz aparıq. Siz də burada boş qalırsınız. Yanmışıq da, 2 saatdir 5 nəfər adam var. Çöldə qışqırırlar, pasport yoxlanmır, qışqırırlar ki, COVID pasportsuz kim getmək istəyir? Gəlsin, otursun. Avtovağzalın qarşısında çöldür. Doludur. Metrodan düzdür, dərvazıyacan. Pasportluları da aparırlar, pasportsuzları da. Hamısı çöldə. Deyilənlərin biz də şahid olduq. Xeyli sayda sərnişin və bu bolluqdan maksimum dərəcədə yararlanmağa çalışan onlarla taksi sürücüsü. Bu sıxlıqda isə heç COVID pasportu da yada düşmür. Sərnişin mindirəndə COVID pasportu tələb edirsiniz? Yox, demirik. Tələb eləmirsiniz? Yox, yox. Niyə? Bizə kim deyib ki, tələb elə? COVID pasportu oldu, olmadı, apara bilərsiniz də? Hə, aparırıq. Hazırda pasportsız aparırsınız? Aparırıq, hə. Hansı istiqamətə səfər edirsiniz?
Mingəçevirə. Mingəçevirə? Hə. Covid pasportunuz var xanım? Var. Baxmaq olar. Deyəsən yoxdur. Ona görə də buradan gedirsiniz, hə? Daxilə keçmək istəmirsiniz. Avtovazanın kənarından sərnişinləri, geri qanlı daşımalar, yəni sərnişinləri cəlb edərək səfər etməyə çalışırlar və onları nəzərinə çatdırmaq istərdim ki, onlar düşünməsinlər ki, onların bu addımı vüsət alacaq. Onlar artıq sabahdan müvafiq qurumlarla birlikdə ciddi tədbirlər həyata keçiriləcək onların qanunsuz daşımaları ilə bağlı və müvafiq postlarda yoxlanışlar olacaq. Bu yoxlanış zamanı pasportu olmadan taksi və ya avtobusla rayonlara, həmçinin əks istiqamətə qayıdan sərnişinlər yolun yarısında nəqliyyat vasitələrindən endiriləcəklər. Sürücülər isə inzibati qaydada məsuliyyətə cəlb olunacaq. O ki, qaldı şəxsi avtomobilləri ilə hərəkət edənlərə bu qanun onlara şamil edilmir. Gündüz Vaqifoğlu, Həsən Eltürk, ARB Xəbər. Polis şöbəsində törədilən qətlin təfərrüatları bəlli oldu. İki az yaşlı övladının gözü qarşısında həyat yoldaşını güllələyən polis daxili işlər orqanlarından xaric edildi. Belə iki gündür hər kəsin müzakirə etdiyi hadisədir. Elə təfərrüatlar da ürək dağlayandı. Və çox təəssüf ki, daha bir qadın zorakılığın qurbanına çevrildi. Müharibə, Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının təşkilatçılığı ilə Nəsillərin Görüşü adlı konferans keçirilib. Konfransda 2-ci Dünya Müharibəsinin, 1-ci Qarabağ döyüşlərinin və Vətən Müharibəsinin veteranları və qaziləri görüşüblər. Ağababa İskəndarov Göyçə mahalında anadan olub. 2-ci Dünya Müharibəsində iştirak edən 700 min Azərbaycanlıdan biridir. Deyir ki, 30 ildir vətən həsrəti çəkirdim. Amma bugün nəvələrim, nəticələrim o həsrətə son qoydu. Orada oğlanlarımız canı ilə, qanı ilə torpaqlarımızı qaytardı aldı. Mən onlarla nəfəxr edirəm. Orada olan şahitlərimizə hamısına Allah rəhmət eləsin deyirəm. Azərbaycan xalqı basılmayıb basılmaz da. Babəklər, köroğullar, hamısı Azərbaycan xalqından aradan olur. İyi de olanlarımıza sağ olsun deyirəm mən. Firidun Məmmədov isə 1-ci Qarabağ döyüşlərinə könüllü qoşulanlardandır. Deyir ki, vətən sevgisi, vətən uğrunda vuruşmağı dədə-babalardan öyrənib. Öyrəndiklərini isə indi özü gələcək nəsillərə ötürür. Vətənimizi qoruyan, qəhrəmanlıq göstərir, torpaqlarımızı işğaldan azad edən, bizim 1-ci Qarabağ müharibəsi döyüşçülərindən örnək götürən gənclərimiz idi və bugün onlar torpaqlarımızın azad edilməsində son sözlərini dedilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Canlarını ortaya qoydular. Canlarını ortaya qoyaraq 10.800 günlük həsrəti cəmi 44 günə bitirdi vətən müharibəsi qəhrəmanları. Bugün onlar da keçmiş döyüşçülərlə görüşlərindən və özlərinin keçdiyi döyüş yollarından danışdılar. Belə deyim, onlara baxanda daha da biz həvəslənirik. Yəni, onlarla da fəxr edirik. Yəni, bizdən qabağın onlar döyüşü, onların davamçısı bizi. Cənab Prezidentimizin dediyi kimi dəmir yumruğu getdik, onlara göstərdik, başlarından vurduq, qələbəni də qazandıq. Belə bir qəhrəmanlıq hər bir insana qismət olmur. İkinci vətən müharibəsi iştirakçısının yanında əyləşdiyim üçün, özüm də ikinci Qarabağ qazisi olduğum üçün yəni, çox qürur verici bir hissdir. Biz də sizin tarix yazan adınızla qürur duyuruq. Ey vətən uğrunda canından keçməyi bir an belə düşünməyən Azərbaycan oğulları. Vüsal Lalayev, Röyal Muğanoğlu, ARB Xəbər. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin nəzdindəki Humanitar Kollecin 67 müəllimi işdən çıxarılıb. Onlardan 46-sı ali təhsilli müəllim, 21-i orta ixtisas təhsili şəxslər, 5-i isə şöbə müdürləridir. Müəllimlərin işdən çıxarılması ilə bağlı əmri kollecin direktoru Nərmin Qaraluğa verib və müəllimləri təhsil naziri Emin Əmrullayevin tapşırığı ilə işdən çıxardığını bildirib. Kollecin mətbuat katibi Tehran Aslanlı ARB xəbəri açıqlamasında deyib ki, həmin müəllimlər işlərində yol verdiyi nöqsan və rüşvət hallarına görə işdən çıxarılıb. O da bildirilib ki,
Bu qədər müəllimin işdən çıxması təhsilə heç bir təsir göstərməyəcək. Xatırladaq ki, Nərmin Qaralova bir müddət əvvəl tələbəni təhqir etməsi ilə mətbuatın gündəminə gəlmişdi. Hətta tələbəni Şam tutan adlandıran direktor onlayn imtihan zamanı işlətdiyi ifadəyə görə tələbələrdən üzr istəmişdi və onunla bağlı inzibati tənbih tədbiri görülmüşdü. Və iki gündür müzakirə olunan qətl. Bakıda polisin həyat yoldaşını qətlə yetirməsinin təfərrüatları ortaya çıxıb. Məlum olub ki, hadisəni törədən Nizami rayon polis idarəsinin post patrol xidmətinin əməkdaşı İsmail Məhmədov xidməti avtomobillə dərhal şöbəyə gedib və həyat yoldaşının təhqiqatçının otağında olduğunu görüb. Məlumata görə Məhmədov həyat yoldaşı 26 yaşlı xanım Məhmədovanı 2 az yaşlı uşağının gözü qarşısında xidməti silahı ilə 15 dəfə atəş açaraq güllələyib. Qadın hadisə yerində keçinib. Onların qısqançlıq zəminində tez-tez mübahisələrinin olduğu deyilir. Faktla bağlı cinayət işi başlanıb və İsmail Məmmədov şübhəli şəxs qismində istintaqa cəlb edilib. Daxili İşlər Naziri Vilayət Eyvazovun əmri ilə o, Daxili İşlər orqanlarından xaric olunub. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən isə bildirilib ki, araşdırma əsasında Nizami rayon icra hakimiyyəti 6 və 4 yaşlarında olan uşaqların ana-babası və dayıları Aqil Əliyevə təhvil verildiyi məlum olub. Uşaqlardan biri 1-ci sinifdə oxuyur və o bundan sonra təhsilini Qax rayon məktəblərindən birində davam etdirəcək. Az yaşlıların qanunla müəyyən edilmiş qaydalara əsasən qeydiyyatda olduqları rayon üzrə mərhum xanım Məmmədovanın valideynlərinin qeyyumluğuna verilməsi nəzərdə tutulur. Belə çox təəssüf ki, bu hadisənin də şahidi olduq. Yevlax şəhər icra hakimiyyətinin sabiq başçısı Qoca Səmədov 7 il 3 ay müddətini azadlıqdan məhrum edilib. Şəki Ağır Cinayətlər Məhkəməsində hakim qarşısına çıxarılan sabiq icra başçısının bir müddət əvvəl ev dustaqlığına buraxılması ilə bağlı ittizamı ləğv edilib və o yenidən həbsxanaya qaytarılıb. Xatırladaq ki, 2019-cu ildə həbs olunan Qoca Səmədov səhhətində yaranan problemlə bağlı azadlığa buraxılmış və ağır ürək əməliyyatı keçirmişdi. Sabiq icra başçısı vəzifə səlahiyyətlərindən istifadə etmə, külli miqdarda təkrar rüşvət alma, mənimsəmə əməlləri üzrə cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham olunur. Koronavirusa yoluxan Biləsuvar rayon icra hakimiyyətinin keçmiş başçısı Mahir Quliyevin isə vəziyyəti ağırlaşıb. Quliyevin vəkili deyib ki, sabiq icra başçısı hələ də süni tənəffüs aparatına qoşulu vəziyyətdədir. Xatırladaq ki, Mahir Quliyev Dövlət Təhlükəsizlik Xidmətinin ötən il aprelin 29-da həyata keçirdiyi əməliyyat istintaq tədbirləri nəticəsində saxlanılıb və məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. O, cinayət məcəlləsinin mənimsəmə və israf etmə, vəzifə səlahiyyətlərindən sui-istifadə, təkrar rüşvət alma və vəzifə saxtakarlığı maddələri ilə təqsirləndirilərək İttiham elan edilib onun barəsində. Koronavirusdan dünyasını dəyişən müğənni Səyyad Əlizadə dəfn olunub. Mərhum vəsiyyətinə uyğun olaraq Füzuli rayonunun Babı kəndində valideynlərinin yanında torpağa tapşırılıb. Dəfində rayon ictimaiyyətinin nümayəndələri, kənd sakinləri və sənət yoldaşları iştirak ediblər. Xatırladaq ki, Səyyad Əlizadə dünən gecə koronavirusdan müalicə aldığı Mərkəzi Gömrük Hospitalında 63 yaşında vəfat edib. ...425 yer və məqbul nəticəsi olan 543 namizəd. 64 balla, hansı ki, keçid 51 baldır. Çöldə qalmaq çox pis vəziyyətdir. İş yerlərinin sayı tələbələrin sayına uyğun olaraq artırılsın. Mümkünsə bu işə bir çarə qılsınlar. Çarə axtarışında olanlara verilən təzaflı cavablar. ATU-nun mətbuat katibinin yanına koordinasiya eləyən onlardır. Problemin həlli kimi görülmür. Müsabiqədən kənar qalan rezidentlərin diqqəti bizdə olsun. Bəli, diqqətiniz bizdə olsun, davam edirik. Azərbaycan klassik ədəbiyyatının ən görkəmli xanım nümayəndələrindən biri olan Xurşidbanu Natəvanın anım günüdür bugün. Yüzlərlə qəzəlin, rübayinin müəllifi olan xan qızı Azərbaycanın mədəniyyət paytaxtı Şuşada doğulub. Sonuncu Qarabağ xanı Mehdiqulu xan Cavanşirin qızı olan ədibin məzarı isə Ağdam şəhərində yerləşir. Əməkdaşlarımız təxminən 30 ilə yaxın işğal müddətindən sonra Xurşidbanu Natəvanın
Qurbanovun həm Şuşadakı ev muzeyində olub, həm də Ağdamdakı məzarını ziyarət ediblər. Təəssüf ki, görüntülər heç də ürək açan deyil. 1832-ci ildə Şuşada xan ailəsində doğulan Xurşudbanu Natəvan yarım əsrə yaxın yazıb yaradıb, bizi Azərbaycan ədəbiyyatının incilərinə çevrilən yadigarlar miras qoyub. Xan qızı ömrünün çox hissəsini Şuşada yaşayıb və burada öz yaradıcılığı ilə məşğul olub. Onun memar Kərbəlayı Səfixan Qarabağıya tikdirdiyi sarayı da Şuşanın əsas memarlıq incilərindən biri olmaqla yanaşı, həm də dövrünün şeir, musiqi, incəsənət ocağı hesab olunurdu. 18-ci əsr aid olan bu tarixi bina zamanında elə Xurşudbanu Natəvanın da üzvü olduğu Məclis-i Üns, yəni poeziya məclislərinə ev sahibliyi eləyib. Hansı ki, həmin məclislərdə Xurşudbanu Natəvan və Şuşanın sayılıb seçilən poeziya nümayəndələri iştirak edirdi. 30 illik işğaldan sonra isə burada da erməni xissətinin özünə məxsus izlərini görmək mümkündür. Lakin biz artıq Şuşaya qayıtmışıq. Yəqin ki, yaxın zamanda Xurşudbanu Natəvanın ev muzeyini də əvvəlki görkəmində görə biləcəyik. Gələcəkdə bu abidənin də bərpa olunması ilə o dövrün poeziya ruhunu biz Şuşa şəhərinə qaytarmış olacaq. Həmçinin bu vandallığı törədən Ermənistan tərəfindən, bu vandallığın törədilməsi ilə bağlı dünya ictimaiyyətinə məlumat verəcək. Təkcə Xurşudbanu Natəvanın öz ruhuna yox, onun dövründə yaşayan bütün insanların, eyni zamanda onun poeziyasının ruhunun azadlığı deməkdir. Təəssüflər olsun ki, bu vəziyyətdə olmasına baxmayaraq, biz o poeziyanın, o ənənənin kökünü burada axtarmaqda və o ənənənin gələcəkdə bərpa olunmasında israrlıyıq. Köhnə görkəmindən əsər əlamət qalmayan Natəvan sarayı işğaldan öncə bir müddət Şuşa Musiqi Məktəbi, daha sonra Milli Ədəbiyyat Muzeyinin filialı kimi fəaliyyət göstərib. Önündə məşhur Natəvan bulağı yerləşən bu tikininin indi yalnız quru divarları vandallığa sinə gərməyi bacarıb, işğaldan salamat çıxıb. Şairənin evinin yaxınlığında yerləşən heykəli isə Şuşanın işğalından sonra Ermənistanın mədəniyyətimizə, tariximizə yönəlmiş terrorun nəticəsində vətənindən sürgün olunmuşdu. Vətənindən köçkün düşən Xurşudbanu Natəvanın heykəli Şuşanın azad olunması ilə yenidən öz evinə qayıdıb. Xurşudbanu Natəvanın vəfatının 124-cü il dönümündə artıq onun heykəli yenidən Şuşadadır. Şairə 1896-cı il oktyabrın 1-də vəfat edib və o, Qarabağ xan ailəsinin məzarlarının olduğu Ağdam İmarət Məqbərə kompleksində dəfn olunub. Məzarının yaxınlığında xan qızının xatirəsinə abidəsi ucaldılıb. Ermənilər Xurşudbanu Natəvanın bütün məzarını dağıdıb, büstünü dağıdıb, bununla kifayətlənməyib, onun qəbrini belə qazıb sümüklərini çıxardıb, kənara səpəliblər, kənardan da baxsanız sümük parçaları buradan da görsənir. Təkcə əskərlə, əli silahlı hərbiçi ilə deyil, binalarla, məzarlarla, hətta sümüklərlə müharibə aparan ermənilər o torpaqlardan ədəbi, tarixi, mədəni izlərimizi silməyə çalışıb. Xurşudbanu Natəvanın evi, büstü, məzarı da bu terrorun qurbanlarından yalnız biridir. 30 ilə yaxın işğaldan sonra anım günündə ilk dəfə Şuşada, Ağdamda yad olunan xan qızının ruhu yəqin ki, indi daha rahatdır. Məzarından çıxarılan sümükləri, güllələnən heykəli, dağıdılan evi təbii ki, bərpa olunacaq. Olunacaq, lakin erməni vəhşiliyinin izlərini daim özündə yaşadacaq. İlahə Məmmədova, Habil Aslanoğlu, İlham Hikmətoğlu, Ziya İsmailov, ARB Xəbər, Şuşa, Ağdam. Xaricdə təhsillə əlaqəli daha çox texniki və texnoloji sahələrə, fundamental elmlərə üstünlük veriləcək. Təhsil naziri Emin Əmrullayev bildirib ki, bunlar ilkin siyahıdır və proses zamanı digər sahələrin də prioritetləşməsi gözlənilir. Nazir onu da qeyd edib ki, proqramın böyük hissəsi magistr pilləsini əhatə edəcək. Bakalavr pilləsi üzrə isə ən yüksək reytingli və müxtəlif sahələrdə fərqli nailiyyətlər əldə edən gənclərin xaricdə təhsilinin maliyyələşdirilməsi mümkün olacaq. Reytingə malik olan ixtisasların siyahısı və proqramların siyahısı elan ediləcək, nəinki universitetlərin. Yəni, biz yalnız universitetlərin adını yox, konkret olaraq universitetdə hansı ixtisasın maliyyələşdiriləcəyini də müəyyən edəcəyik. Yəni, bu prinsip etibarilə böyük bir siyahı olaraq, yəqin ki, geniş bir siyahı olacaq, müxtəlif ölkələr, müxtəlif coğrafi reallıqlar nəzərə alınacaq. Amma bunu niyə görə edirik? Çünki bəzi hallarda universitetin özünün reytingi belə deyə, yuxarı olsa da, həmin universitetin müxtəlif ixtisaslar üzrə reytingləri ilə də yüksək olmur.
və yaxud da konkret proqramlar müəyyənləşdirildikdə həmin konkret proqramlar ölkənin proqramların məzmunu ölkədə olan ehtiyaclara daha uyğun olaraq müəyyənləşdirilir. Və anonsunu etdiyimiz eyni zamanda böyük narazılığa səbəb olan mövzumuz. Rezidenturaya qəbul üçün ötən gündən ixtisas seçiminə start verilib. Dövlət İmtihan Mərkəzinin məlumatına əsasən 543 nəfərin nəticəsi ixtisas seçimində iştirak etmək üçün məqbul sayılır. Amma plan yerləri azdır. Elə bu səbəbdən bir qrup rezidentliyə namizəd Səhiyyə Nazirliyinin binasının qarşısına toplaşaraq plan yerlərinin artırılmasını istəyib. Bu il rezidenturaya qəbul üçün ümumilikdə 425 yer ayrılıb. Nəticəsi məqbul olan namizədlərin sayı isə 543 nəfərdir. Yəni bu iddiaçılar 50-dən çox bal toplayıblar. Onda belə çıxır ki, ümumilikdə 118 nəfər istəyinə çata bilməyəcək. Bu isə rezidentliyə namizədlərin haqlı narazılığına səbəb olub. Onlar Səhiyyə Nazirliyinin binası önünə toplaşaraq plan yerlərinin artırılmasını istəyiblər. Tibbi profilaktika adından deyirəm ki, 86 uşaq keçib və bunun 51 yer ayrılıb. Bu deməkdir ki, 35 uşaq çöldə qalır deməkdir. Və mən məsələn 64 bal toplamışam. 64 balla hansı ki, keçidə 51 baldır. Çöldə qalmaq çox pis vəziyyətdir. İstəklərimizi qoyduq, qıraq yerlərə belə biz çöldə qalırıq, düşə bilmirik. İş yerlərinin sayı tələbələrin sayına uyğun olaraq artırılsın. Sadəcə istəyimiz odur. Mən özüm 54 bal toplamışam və keçən illərdə 54 bal toplayanlar və hətta 50 bal toplayanlar keçirdisə, hər hansısa bir yerə, hətta istəmədiyi bir ixtisas olsa belə, bu il belə imkan olmayacaq. Klinik bazalarda yalnız Bakıdan ibarətdir. Biz bunu rayonlaşdıra bilərik. Gəncə kimi böyük şəhərlərdə, Quba, Lənkəran, bu kimi şəhərlərdə klinik bazalı yaratmaq mümkündür. Orada həm ixtisaslı xəstəxanalar var, həkimlər var. O klinik bazalarda yaradılsa daha çox rezident qəbul edə bilər. Yəni sırf bu. Bakı və Naxçıvandan ibarət olmamalı, mən düşünürəm. Heç olmasa, yəni yer artırsınlar. Biz demirik keçidi salsınlar aşağı. Yəni hamı keçidi keçən burada, yəni məqbul nəticəni ödəyən tələbələrdir. Ona görə də biz tələb edirik ki, yəni zəhmət olmasa, mümkünsə bu işə bir çarə qılsınlar da. Nazirliyin önündə toplaşanlara uzun müzakirədən sonra qurumun cavabı belə oldu. Əziyyətlə gecə yuxusuz qala-qala imtahan vermişik. Ya, lazım olan nəticəni ödədiyimiz halda biz istəmirik də müəllim kənarda qalq. Özünüz də mən başa düşürəm yəni, sizi. Siz bir ora bir başa ora müraciət eləyin. İndi biz hara getməliyik? Mətbuatda, Atunun mətbuat katibinin yanına. Koordinasiya eləyən onlardır. Onlara da nə lazımsa göstəriş verib bizim rəhbərlik. Göstəriş verilib. Siz xahiş edirəm gedin ora. Probleminiz həll olunmasızdır. Tibb Universitetinə üz tutan namizədlərə verilən cavab təəccüblü oldu. Onlara bununla bağlı hər hansı göstərişin verilmədiyi deyildi. Bildirildi ki, bu məsələnin həlli istiqamətində Tibb Universiteti hər hansı rol oynamır. 5 baza üzrə seçim aparılır. Deməli, biri ilk olaraq Azərbaycan Tibb Universitetidir. İkinci, deməli, Əzələyevandan Təkmilləşmə Universitetidir. Daha sonra hərbi fakültədir. Naxçıvan Tibb Universitetidir və seçim adına Tibb Universiteti tərəfindən bölgə aparılacaqdır. 425 yerin 246-sı Tibb Universiteti tərəfindən seçim edilibsə, digər istəklər də digər bazalar tərəfindən tənzimləməli idi. Əlavə plan yerlərinin təşkili məsələsi bəs mümkündürmü belə bir şey? Əlavə təşkili bu Tibb Universitetinin və rezidentura şöbəsinin səviyyəsində olan bir problemin həlli kimi görülmür. Bəs hara baxır, hansı qurum baxır, necə olmalıdır, həll yolu nələrdir? Bu qurumla təbii ki, Nazirlər Kabinetinə müraciət olunduqdan sonra təmsillənə bilər. Hələlik məsələ açıq olaraq qalır. Hər halda qarşıda 3 gün var. Namizədlər oktyabrın 4-ü saat 23:59-a dək ixtisas seçim etməlidirlər. Bu mərhələyə müsabiqə şərtini ödəyən ixtisas fənləri üzrə biliklərin qiymətləndirilməsi imtahanında 50 və daha çox bal toplayan namizədlər buraxılırlar. Səbinə Qurban, Vasif Miradəmoğlu, ARB Xəbər. Və ümid edək ki, ortaq qərar qəbul olunacaq. Bugündən paytaxtda Milli Kitab Satışı yarmarkasına start verilib. Oktyabrın 10-una kimi əhatə edən satış sərgi nəşriyyatçıların təşəbbüsü ilə keçirilən ilk belə yarmarkada. Pandemiyaya görə uzun müddət sonra oxucu-yazıcı görüşünün baş tutduğu sərgi ilə bağlı süjetimiz var. İzləyək. Nəşriyyatçıların təşkil etdiyi ilk kitab yarmarkasında 50 mindən çox kitab sərgilənir.
Bu yarmarkanın üstünlüklərindən biri de odur ki, burada əsasən yerli yazıçılara, yerli yazıçıların əsərlərinə üstünlük verilib. Sərgidən həmçinin bu vaxta qədər satışda olmayan yeni nəşir kitablara da yer verilib. Hansı kitablarla daha çox maraqlanırsınız? Ümumiyyətlə, müasir Azərbaycan ədəbiyyatında yeni çıxan, yəni gənc yazıçılar və şairlərlə maraqlanıram. Maraqlandığım daha doğrusu kitablar əsas uşaq üçündür. Yəni məntiq, intellekt artırılan kitablardır sadəcə. Bəs qiymətlər? Qiymətlər hələ ki baxdım, yəni dükana baxanda, yəni mağazaya baxanda daha yaxşıdır, endirimdədir. Biraz da düşməyin tələb edərdik. Yerli yazıçıların kitablarında mı daha çox indirim yoxsa? İngilis kitablardır, bizdə üstün təşkil edir. Onun üçün də daha çox türk kitablarına və ingilis kitablarına önəm vermişik, endirimi onlara aid eləmişik. Belə yarmarka sonuncu dəfə 2019-cu ilin elə bu vaxtları keçirilmişdi. 2 ildir kitab satışı yarmarkalarının keçirilməməsinə görə bu sektora maraq da azalmışdı. Nəşriyyatçılar deyir ki, kitab sənayesinin inkişafı üçün sərbəst bazar olmalıdır. Odur ki, təşkil edilən yarmarkaların rolu böyükdür. O niyyətlə də biz özümüz gəlib bu yeri kira etdik ki, nəşriyyatlar gəlsin burada, özləri alıcılarla birbaşa təmasda olsunlar və kitablarını burada dağıtsınlar. Yəni bu ilkdir, amma mən inanıram ki, bu çox yaxşı işləyən bir layihə olacaq. Biz bu layihə vasitəsilə Azərbaycanın bütün yerlərinə səfər edib, bütün bölgələrinə səfər edib, insanlar üçün kitabları əl çatan edəcəyik. O yerlərdə biz sərgilər düzənləyəcəyik, sərgilər təşkil edəcəyik və yazıçılarımızla oxucuların görüşlərini təşkil edəcəyik. Daha çox bədii kitab çıxartmışıq, ancaq dərsliklərimiz də var. Həm yeni seriyaları təqdim edirik. İlk məsəl üçün 1 saatlı tarix seriyamız var. Onun ilk təqdimatı bu sərgiyə təsadüf edir. Uzun müddətdə biz sərgisiz, kitab təqdimatsız qalmışdıq nəşriyyatlar, yazıçılar. Çox yaxşı təşəbbüsdür və bu təşəbbüsü dəyərləndirib təxminən 160 adda bədii kitab çıxartmışıq. Ən gözəl yeri də odur ki, burada insanlar gəlir, nəşriyyatlarla, nəşriyyatlar oxucularla dostluq münasibətləri qururlar və kitabları hansı ki normal mağazalarda onu həmin qiymətə tapa bilməzlər, burada gəlib onu endirimlə əldə edirlər. Layihə çərçivəsində yazıçılar da öz oxucularının görüşünə gələcək. Yazarlarla görüş, imza günləri, oxu və şiir saatları bu görüşün tərkib hissəsidir. Günə xas olaraq yazıçıların kitablarının təqdimatı da nəzərdə tutulub. Kitabı təqdim eləmək lazımdır. Rayonlara, kətlərə kitab getməlidir. Kitabxanalar bərpa olunmalıdır. Millət kitabsız yaşaya bilməz. Kitab mədəniyyətin ən deyək ki, öndə gələn bir formasıdır. Xalq kitabla küsülsə, bu istədiyi vaxt kitabla barışa bilər. Amma vay o günən ki, kitab xalqdan küsülsün. Onda barışmaq çox çətin olar. Biz artıq kitabın bizdən küsməyinə doğru bir xalq olaraq gedirdik. Və dediyim kimi çox çətin olacaqdı bu barış. Kitab səni cəmiyyətlə tanış edir, insanlarla tanış edir və bu cür sərgilər çox olsun. Hələ altısında da başqa yerdə də sərgi olacaq. Hər 2-3 dəfə keçirilsə çox səmərəli olar. Adamlar yazıçıları tanıyarlar, yazıçıların stimulu artar, kitabları satıldıqca onların maddi vəziyyətləri yaxşılaşar. Əlbəttə, uzun müddət sonra kitab yarmarkasının baş tutması olduqca sevindirici haldır. Qeyd edək ki, dünya statistikasına görə Azərbaycan ən az kitab oxuyan ölkələr sırasına daxildir. Odur ki, belə sərgilər kitablara marağı artırar, kitab sənayesinin inkişafına təkan verə bilər. Ayta Caraz, Firuz Rasimoğlu, Südabə Sabirqızı, ARB Xəbər. Kitab sevərləri təbrik edirik və buraxılışımızı yekunlaşdırırıq. Diqqətinizə görə minnətdaram.